Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə çox dadlı, ləzzətli bir kotletin hazırlanması qaydasını çəkib göstərəcəyəm. Bunun üçün əvvəlcə 300 qram yağ götürürük, yağı xırda-xırda doğruyuruq. Doğradığımız yağları bir qaba əlavə edirik. Yağlar yumuşalmalıdır. Sonra isə göyərtiləri doğramağa başlayacağıq. Yarım dəstə keşniş, yarım dəstə göy soğan və yarım dəstə cəfəri. Bunları da xırda-xırda doğruyuruq. Yumuşalmış yağı bir qədər əzirik. Doğradığımız göyərtiləri yağın üzərinə əlavə edirik. Üzərinə streç salırıq. Göyərti və yağ qarışığını bu cür formaya salırıq və streçlə yaxşıca sıxa-sıxa pükürük. Pükdükdən sonra bir qədər yumrulayırıq ki, hamısı eyni qaydada paylaşdırılsın. Baxın, bu şəkildə buzluğa hardasa 10-15 dəqiqəyə qoyuruq. Yarım kilo ət götürürük. Və zövqə görə ətə duz və qara istiot əlavə edib yaxşıca qarışdırırıq. Əvvəlcədən mən ətə bir baş soğan da çəkmişəm. Yəni soğan orta ölçüdə olmalıdır, çox böyük ehtiyac yoxdur. Yumurtaları yaxşıca çalırıq. Buzluqdan yağ göyərti qarışığını çıxardırıq və streçdən açırıq və kotletimizin ölçüsü boyda doğrayacaq. Ətdən baxın, bu cür küftə şəklində götürürük, taxtanın üzərində ehmalca yayırıq. Sonra hazırladığımız yağ göyərti qarışığını içərisinə qoyuruq və səliqə ilə bükürük. Elə bükürük ki, yağ çölə çıxmasın. Hər tərəfdən ətlə əhatə olunsun. Hazırladığımız kotleti əvvəlcə una batırırıq. Daha sonra yumurtaya batırırıq. Sonra isə suxarıya batırırıq. Yumurtaya batırırıq. Və sonda yenə suxarıya batırırıq. Yağını əvvəlcədən qızdırırıq, yoxluyuruq ki, görən qızıb. Taxta qaşıq salırıq. Gördüyünüz kimi yağımız qızıb. Və hazırladığımız kotleti pişiririk. Hazırladığımız kotletləri sobada 180 dərəcəli temperaturda 12-15 dəqiqə müddətində yenidən pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq kotletlərimiz hazırdır. 500 qram ətdən 5 kotlet çıxdı. Siz də pişirib afiyetlə yiyə bilərsiniz. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.